Ölkənin müxtəlif rayon və şəhərlərinə gedən avtobus və taksilər. Pərakəndə sərnişin daşıma, tıxac və nəqliyyatın hərəkətində yaranan ləngimələr. Lökbatan dairəsində bugünə kimi müşahidə olunan mənzərə belə idi. Yeni qərarla isə hər şey dəyişdi. Məqsəd isə bu fəaliyyətdən istifadə edən sərnişinlərin həyat və sağlamlığının təhlükəsinin təmin olunmasını təşkil etməkdir. Çünki yolun müəyyən olunmamış hissəsində, yolun hərəkət hissəsində, müəyyən olunmamış yerlərdə sərnişinlərin avtomobilə minib düşməsi həm onların həyat və sağlamlığı üçün təhlükə yaradır, eyni zamanda digər sürücülərin də narazılığına səbəb olur. Buna görə də biz bir daha bütün sərnişin daşıma fəaliyyəti ilə məşğul olan hüquqi və fiziki şəxslərdən xahiş edirik ki, onlar üçün müəyyən olunmuş yerlərdən istifadə etsinlər bu fəaliyyətlə məşğul olmaq üçün. Nəzərə alsınlar ki, bu tədbirlər bundan sonra da davamlı olaraq həyata keçiriləcək. Ərazidə vəziyyət dəyişib, polis və nəqliyyat müfəttişləri tələb edir ki, qanuni ərazidə fəaliyyət göstərsinlər və bu tələbi də onlar yerinə yetirməlidirlər. 3-4 adamın marağına görə biz şəhərimizin, paytaxtımızın cənub qapısını bərbat vəziyyətdə qoymamalıyıq və bunun qarşısı alınmalıdır. Lökbatan dairəsində həm də vətəndaşların rahat və təhlükəsiz hərəkətini təmin etmək üçün yol infrastrukturu yenilənib. 300 metrdən çox məhəccər çəkilib, 16-dan çox xəbərdar edici lövhə quraşdırılıb. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin Baş Dövlət Yol Polisi İdarəsi ilə birgə həyata keçirdiyi əməli tədbirlər nəticəsində Lökbatan dairəsindəki xaotik vəziyyətə son qoyuldu. Qeyd edim ki, Lökbatan ərazisində Bakı Cənub Avtostansiyası da fəaliyyətə başlayıb ki, bunun da imkanlarından istifadə edərək vətəndaşlarımız rahat və təhlükəsiz şəkildə bölgələrə üz tuta bilərlər. Bakı Cənub Avtostansiyasına gələn sərnişinlər əvvəlcə buradakı qiymətlərlə tanış olub, kassalardan biletlərini alırlar. Daha sonra isə onların rahatlığını təmin etmək üçün yaradılan bu gözləmə zalında gözləyirlər. Hazırda avtobuslar avtostansiyaya cəlb edilir. Tam rahatçı və komfort şəkildə nəqliyyat vasitələrindən istifadə edirik. Heç bir narahatçılığımız yoxdur. Yolun qıraqları idi da, hər öz istədiyi qiymət aparırdı. Hər hədə, yəni heç kim bilmirdi necədir, yəni qiymət bilmirdi. Bura rahatdır, gəlirsən biletini alırsan rahat, sərbəst eyni qiymətlərdir. Ərazidə müşahidə kameraları da quraşdırılıb. Dayanma durma qaydalarının pozulması ilə bağlı elektron formada protokollar tərtib edilib. Qaydaları pozan sürücülər nəzərə alsınlar ki, barələrində inzibati tənbih tədbirləri görüləcək. Vətəndaşlardan isə xahiş odur ki, onlar üçün ayrılan qanuni yerlərdən istifadə etsinlər. Ayşən Cümşüdova, Emin Əhmədzadə, ASTV Xəbər.